Torpaqlarımızın azadlığı uğrunda aprel döyüşlərində qəhrəmanlıq göstərmiş xüsusi təyinatlı qüvvələrin polkovnik leytinantı şəhid Telman Miriyevin xatirəsinə Xırdalan şəhərində bulaq açılıb. Telman Miriyevi tanıyanlar, xatırlayanlar onun çox savadlı zabit olduğunu deyirlər. Bakı Ali Hərbi Məktəbini bitirən Telman Miriyev eləcə də xarici ölkələrdə keçirilən təlimlərdə iştirak edib. 2016-cı ilin aprel döyüşləri zamanı Lələtəpə yüksəkliyinin düşməndən azad edilməsində böyük xidmətləri olub. Ən böyük arzusu Qarabağı azad görmək ona qismət olmur. Telman Miriyev 2016-cı il oktyabrın 27-sində hərbi təlim yerində praktiki məşqlər zamanı həlak olub. Onun arzusunu isə hərbçi yoldaşları Azərbaycan ordusunun mərd əskər və zabitləri həyata keçirib, Qarabağı düşməndən təmizləyib. Özü bu döyüşlərdə iştirak elə də bilməsə, qardaşı oğlu iştirak elədi onun öz hərbi hissəsində. Füzulidən Laçına qədər getdi öz qardaşı oğlu, Miriyev Qorxmaz, Mehman oğlu. Axıra qədər getdi. Orada döyüşlərdə deyirmişlər ki, Miri, əmin yoxdur burada. Əmin olsaydı gör nələr eləyərdi. Telman haqqında nə qədər danışsam, kitaba yerləşməz. Fəxr edirəm ki, belə bir igidin qardaşıyam.